Thank you.
Siz şehit babamızın da ruhuna salavat edin. Bismillahirrahmanirrahim. والصلاة والسلام على سيدنا محمد وعلى آله الطيبين الطاهرين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين. قال الله تعالى في محكم كتابه الكريم أعوذ بالله من الشيطان الرجيم كل نفس ذائقة الموت كل من في آية أخرى قال الله سبحانه وتعالى صدق الله العلي العظيم. Huzur Rabbimiz, Halikimiz Kur'an-ı Kerim'de buyurur ki yer üzerinde ne varsa, kim varsa fanidir, müvekkətidir. Kalan yalnız ve yalnız izzet ve celal sahibi olan Rabbimizdir. Üç dəfə əs-salah deyəndən sonra niyyət eləyəcək namaz qulluq hazır olan şəhidə vacib qurbətən ilə Allah. Əs-salah, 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 Allah ekber, Gət bura sən, dövlət tərk edin, sən bura gətir bura. Gət bura, sən ki. Bir bağladı. بسم الله الرحمن الرحيم. الحمد لله الذي لا يبغى إلا وجهه ولا يدوم إلا ابن صرف الله. هل أنت على العهد الذي فارقتنا عليه من شهادة أن لا إله إلا الله وحده لا شريك له وأن محمدا عبده ورسوله وسيد النبيين وخاتم المرسلين وأن علي محمد بن علي وعلي بن محمد والحسن بن علي والقائم الحجة المهدي صلوات الله عليه. Allah yolunda öldürülənləri ölü hesab etmir. Allah yolunda nə demək əzizlərim? Allah yolundanın mənası budur. Allahın razı qaldığı işlərə Allah yolu deyərlər. Bir şəhid valideynləri və dəfn iştirakçıları. Bugün biz növbəti şəhidimizi torpağa tapşırırıq. Vətənimiz ləyaqətli bir evladını, ailə əziz atasını, silahlı qüvvələrimiz cəsur bir döyüşçünü itirib. Dərdimiz və kədərimiz ağırdır. Lakin təsəlli verən amillərdən biri odur ki, şəhidimiz öz ölümü ilə özündən sonra öz evlatlarına şərəf, şan, qürur, ailəsinə hörmət, izzət, millətimizə iftixar, döyüş yoldaşlarına və silahlı qüvvələrinə şərəf gətirmişdir.
Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah rəhmət eləsin. Özüm və mənimlə gələn əziz və hörmətli rayon ictimai təşkilatlarının, dövlət və hökumət təşkilatlarının, icra hakimiyyətinin, din xadimlərinin hamımızın adından hörmətli Sarbala müəllimə bir daha dərin üzünlə başsağlığı veririk. Və deyirik ki, siz başınızı uca tutun, siz göz şərəfli bir valideynsiniz, siz fəxr eləyin ki, belə bir evlad böyütmüşsünüz. Bu günə qədər o evlad sizin evladınız idi, biz heç onu tanımırdıq. Bundan sonra biz sizdən də çox fəxr eləyəcəyik ki, bizim belə bir qəhrəman evladımız var. Yaşasın Azərbaycan, qəhrəmanlara eşq olsun. Amin. Azərbaycan bayrağını da sizə verirəm və ən əziz yerdə saxlamağı xahiş edirəm. Allah rəhmət. Çox ağır etkidir, çox ağır etkidir. Bir övladın Allah onu itirəsən. Üst balası qalar, çox ağır. Ancaq bir təsəllüm var ki, mənə başsın dediyi kimi artıq mənim oğlumu bütün Azərbaycan tanıyacaq. İlyas kimi biz tanıyırdıq, mən belə bütün Azərbaycan bizim oğlumuz. Allah'a şükür. Bunların bizim Azərbaycan evlardır. Bundan qabaqlı döyüşlərdə də ikinci Qarabağ müharibəsində də iştirak eləmişdi. Nəsib bu gün eləmiş. Bu gün. İsmət beləymiş, Qasım oğlan. Allah bütün şəhərlərimizə rəhmət eləsin. Amin. Qəbirlərin nurlar dolsun. Allah.